Pentagonda Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında hərbi əməkdaşlığın perspektivləri müzakirə olunub. Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev Amerika Birləşmiş Ştatlarının Birləşmiş Qərargahlar Rəisləri Komitəsi rəisinin birinci muavini Admiral Christopher Grady ilə görüşüb. Görüşdə Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında hərbi əməkdaşlığın perspektivləri və regional təhlükəsizlik məsələləri ilə bağlı fikir mübadiləsi aparılıb. Kərim Vəliyev həmçinin ölkəmizin Amerika Birləşmiş Ştatlarındakı səfirliyində olub. Bununla yanaşı ölkənin hərbi rəhbərliyi və ştatla tərəfdaşlıq proqramı çərçivəsində Oklahoma ştatında görüşlərin keçirilməsi planlaşdırılır. Qeyd edək ki, baş qərargah rəisi noyabrın 28-də Amerika Birləşmiş Ştatlarına səfər edib. Səfər çərçivəsində Azərbaycan ordusu ilə Oklahoma Milli Qvardiyası arasında əməkdaşlığın 20 illiyi münasibəti ilə bir sıra tədbirlər təşkil olunacaq.